Bu həftə kanalın şərəfində sizin səfir İsfəndiyar Vahabzadənin baxış bucağında bunları görəcəksiniz. Hər məsələni kadr həll edir. Azərbaycanda kadr qıtlığının səbəbi nədir? Həqiqətən mi normal iş bacaran kadrlarımız bizim yoxdur? Xələf Xələfovun yer dəyişməsinin gizlinləri. Dekabr ayı birdən-birə Xələf Xələfovu apardılar Nazirlər Kabinetinə, aparat rəhbəri. Yəni mən deyərdim bu bir təsərrüfat işidir. Yəni Rusya bunu deyər zavxoz. Xarici İşlər Nazirliyində nə baş verir? Fövqəladə və səlahiyyətli səfir gedib təsərrüfat işində işləməyə başladı. Və kabinet qaldı boş. Bizim sərhəd məsələsi qaldı boş. Bizim Xəzərin statusu qaldı boş. Əlimyonda dərhal Nazirlər Kabinetindən xələfə çağırdı ki, ay xələf, tə dərhal gəl özünü çatdır, torpaqlar əldən gedir. Deputatlar aldıqları maaş qədər iş görürlərmi? Onların maaş narazılığı niyə bitmir? Bu deputatlar yenidən narazıdırlar öz maaşlarına. İndi qaldırmaq istəyirlər 8000-ə. Bu deputatlar nə işlə məşğuldurlar? Bu xalqa hesabat versinlər. Sahibsiz itlərin öldürülməsi ilə məşğuldurlar. Yoxsa himnin dəyişməsi ilə məşğuldurlar. Bunlar nə ilə məşğuldurlar axı? 8000 nəyə görə sən almalısan maaş? Bir deputat deyir ki, oğlum da istəyir olsun deputat. İsfəndiyar Vahabzadə həyəcan təbili çalır. Səfirdən təhlükə xəbərdar oldu. Bu respublikanın dərdinə qalan adam yoxdur. Bugün fəxr elədiyimizlə sabah biz xəcalət çəkəsiyik. Kanal 13-ə abunə olun və gündəmi İsfəndiyar Vahabzadənin baxış bucağına dəyərləndirin.